Samsa 20 Minecraft videomuz hoş geldiniz. Minecraft sayılırız. Geldim üzerinde devam edelim. Bugün nereden çalışıyoruz dostlar? Sizlere dünyanın en HD texture pack'ini tanıtacağım. Daha çok da Minecraft diyorsun videomuzu beğenmeyi, kanalımıza da abone olmayı unutmayın. Siz bu şekilde bu adamları kesek. Bu gitti. Güzel diamond da çıktı buradan. Bunlardan da birini kessek süper olacak. Yapır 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 yapır. Adamı satabilmedim. Gidelim dostlar, siz de dostlar videoya like atmağı, kanalımıza da abone olmayı unutmayın. Bunu da kestik, tez giyinək. Tez gəlişək. Bir anda adam geldi bura. Gəlin bura, gəlin bura, gəlin bura. Bu günləri kill sayımızı çoxaltmaq istəyirəm yəni. Bu adamı da chest açdırmadan bunu da kəsəcəm. Bu da getdi. 2 adam qaldı oyunda, 4 adam kəsdi, 18 adamdan orada adam kəsdilər. Buradakı bütün tiyotuları yığaq dostlar. Burada da chest olmalıdır. Buradan heç nə çıxmadı, bunları boşalt bura. Bunu 2 yat, bunu qoy bura. Bunları da birləşdirək dostlar. Dediyim kimi dünyanın ən, mənə görə yəni dünyanın ən HD texture pack-i də arxada adam var. Gəl. Hakimi ömrünü də kəsdi yəni. Mənə görə yəni dünyanın heç texture pek edeyim. Qılıncılarını görürsünüz yəni çox gözəl qılıncı var. O yayı belədir. Çox gözəl yəni doğrudan həqiqətən çox gözəl texture pek edeyim. Buradan belə ilerləyək. Buradakı seslər yəqin açmırlar. Gedək bu seslər tez açalım dostlar. Bunu götür, oltasını götür. Qalsın burada belə burada. Bu yuxarıda görən çeşitliyi açıblar. Gidiyor bura bakalım. Burada adam var. Oha. Qılıncı attım yeri. Qılıncı mı? Qılıncı mı? Qılıncı mı attım yeri? Heyecandan. Adam mı qəşəng vurdu doğrudan da. Burada adam qəşəng vurdu. Heyecandan qılıncı attım yerə. Biraz heyecanlandım. Elə bunu kəsə bilməyəcəm adamı. Yəni kəsə bilməsəydim pis olardım. Yəni bu qədər 6 dənə kill almışam videoda yəni. Bu qədər heç kill almamışdım. Ortaya getsək Iron Sword Craft deyə bilərik yəni. Bu qədər heç kill almamışdım. Yəni videoda. İlk dəfə bu qədər kill aldıq yəni. Ən çox 3 ya da 4 dəfə 4 dənə kill almışdım. Bu dəfə 6 kill aldıq. Bir 10 kill eləsək bunu çox süper olar doğrudan da. Aşağıya düşək. Iron Sword Craft deyək amma setimiz çox zəifdir yəni. Ortada adam var. Yoxdur. Gedək tez Iron Sword'umuzu da craft deyək dostlar. Oyuna biraz drop girir. Sizinlə dostlar çəkmək istədiyiniz yəni yəni sizin Minecraft'da nə videosu çəkmək istədiyim. Yəni siz nə istəyirsiniz? Yəni mən Minecraft'da çəkim. Öz mövzularım olsun, texture pack-lər olsun. Yəni bu aralar çox texture pack paylaşır. Çox texture pack tanıdıram yəni. Bilmirəm yəni yükləyənlər olur mu, texture pack-lər olmur mu? Yəni dəqiq bilmirəm. Yaxında bəlkə öz texture pack-im də yəni elə bildim şey deyim. Yoxdur işte burada. Öz texture pack'im de yani düzeldip paylaşmağı fikirləşirəm. Yani öz texture pack'im de paylaşmağı düşünürəm yani. Kəsdi bu adamda. O gözəl şalvarı var adamın. Papağımız da yaxşıdır. Gözəl. Adam da axır-axırda yaxşı vurdu yani. Gedək buradan dostlar. Yəni öz texture pack-imdə düzəldib paylaşmağı fikirləşirəm. 1K abunəmizdə bəlkə paylaşdım texture pack-i də. 400-500 abunəyə yaxınlaşdıq yəni. İnşallah da bu videodan sonra bəlkə 500 abunə olarıq. Burada olmazlar. Yəqin adam artıq gördüm bu tərəflərdə. Gedək adamı axtıra tapaq. Kəsməyə çalışaq adamı. Burada da adam öldürüblər. Əhqabı çoxdur, əhqabını giyinək. Bunları boşaldaq bura. Başqa işlə lazım deyil bizə.
Dedim işte başlayır dostlar. Bunlar tuğlayak yazak bura. Teyam video. Yazak dostlar, baxa ne cevap verecekler. Oxumuzu da koyaq bura. Bir dana definis söyledik. Lazım olar. Ha, FFA. Yaxşı oldu, FFA olsun. FFA. FFA olsun dostlar. 7 dana da kill almışa, çok güzel. Buradan da bu bir adam kəsə bilsə çox süper olar. Bu adam niyə havadan qaldı? O bu adam. Bu adam kəsəcəm deyəsən, amma bu niyə oxladı? Oxlamadı. Şərəfli insan niyə oxladı? Adamla bir vs bir atıram. Setim çok zayıfdı hakikaten. Burada birini kestik. Bir dakika, ben buradan ne ses götürürüm. Hiç ne yaptı burada. Bir deyik. Öldü dostlar. 3 canı kaldı adamın. Neyse, bence güzel oldu dostlar. Güzel oyun oldu dostlar. 7 kill aldık yani. Oyun eli yasını biz kazandık. Yasın bu adamları biz öldürdük. Videomuz bu kadar olsun. Özünüzü yaxşı baxın. Abone ol, like atmayı unutmayın dostlar. Sağ olun.